Vaxtıcaq Bakıda bir Aras radio kanalı vardı. Aras kanalı gedib Moskvada Kremlin böyüründə Russiya otelində otaqda otururdun, Aras kanalını dinləyə bilərdin. Azərbaycan radiosunun səsi ora qədər gedirdi. İndi nə olub? Yəni texnologiya, texnika daha dən da şafe iləb imkanlarımız daha da artıb, amma bu problemlər çıxır ortaya. Deməli bu sahədə müəyyən səhlənkarlıq və məsuliyyətsizlik var. Azərbaycan Respublikasında yaşayanlardan 3-4 dəfə artıq vətəndaşımız, soydaşımız Cənarda yaşayır. Və əlifba dəyişikliyi fərqi var, ondan sonra müxtəlif başqa çətinliklər var. Onların yaşadığı bütün yerlərdə məktəb açmaq mümkün deyil. Bunun başqa müasir həll yolları var. Onlardan biri budur ki, bu qədər Azərbaycanda televiziya var. Bir dənə televiziya kanalı, ancaq Tədris televiziya kanalı səhərdən axşama Azərbaycan tarixini, Azərbaycan dilini, Azərbaycan ədəbiyyatını öyrədən bir kanal. Və elə mə lazım, elə elə mə lazım ki, bu dünyanın bütün ölkələrinə yayılab bilsin. Hesab eləyirəm ki, bizim qanunvericilikdə bundan sonra sonda da daimi bir strateji hədəflər əsas götürülməlidir. Ayrı-ayrı nazirliklərin deyək ki, maraqları yox.